Salam əziz tələbələr. İmtahana 25 gün qalıb magistratura qəbul imtahanına. Deməli 25 günün hər günündə bir sınaq və onun video izahını paylaşacağam. Bir yara başda birinci sualdan. Bizə burada yazılır ki, 15 MB-lıq informasiya var. 15 MB-lıq informasiya var. Bu qovluqdan 5.5 MB video silinib və 31584 baytlıq audio silinib. Görürsüz ki, məsələn Demək, 3 dənə vahidindən 2-si meqabaytdan verilib, 1 kilobaytdan verilib. Kilobayt olan vahidi də meqabayta gətirsək, yəni kilobaytdan meqabayta gələndə 1024-ə bölürük. Boyaca, 3, 10, kimi, 5, 10, 5 bu o eləcə 3.5 meqabayt. Gördünüz ki, 5.5 meqabayt bu hissədə idi, 3.5 bu hissədir. Yəni toplam silinən informasiya bu ikisinin cəminə bərabərdir. Bu isə 9 meqabayt. 15 meqabaytdan 9 meqabayt silinirsə alacaq 6 megabayt. 1-ci sualın cavabı olacaq B variantı. Keçək ikinci suala. İnformasiya hansı yaddaşda əməl olur? Ümumiyyətlə informasiya əməl olunur prosessorda. Amma yaddaş deyirsə bizə, bu sualın cavabı olacaq register yaddaş. Və bəzən variantlarda register yaddaşı vermirlər. Əgər register yaddaş variantda görmürsüzsə, bu zaman əməli yaddaş cavabı da götürülə bilər. Keçək üçüncü suala. Verilmiş üç ədədin arasını hansı münasibət doğrudur? Bu tip bir misalları həll etmək üçün ən yaxşı variant bunların hamısını onluq sayı sisteminə çevirib orada müqayisə etməkdir. 1-ci ədəd ikili sayı sistemindədir. Gə biz bu ədədi çevirək onluq sayı sisteminə. Demək ədədimiz 11001001 ədəddir. İstənilən sayı sistemindən onluq sayı sistemə keçərkən də axırdan əvvələ doğru 0 1 2 3 4 5 6 7 Yani kuvvet ayrılışı kimi yazırıq? Burada ne edirik? Gördüğünüz gibi 1 vurulsun 2 üstü 7 yazıram. 1 vur 2 üstü 7. Üstüde gelsin. 1 vurulsun 2 üstü 6. Üstüde gelsin. 0 vur 2 üstü 5 0 edilir. Bunu yazmıram. 0 vur 2 üstü 4 de hemsin 0 edilir. Üstüde gelsin. 1 vurulsun 2 üstü 3. Üstüde gelsin. 0 vur 2 üstü 2. 0 vur 2 üstü 1. Bunlar 0 edilir. bir vurulsun 2 üstü 0. İndi bu halda nə alındı? Köçük 128, bu da 64. Elədir 192. Burda 8 alınır. Elədir 200. Burda da 1 alınır. Elədir 201. Yəni birinci vahid A olacaq 201. B onsu da onluq sayı sistemlədə. Bunun çevirməyə ehtiyac yoxdur. C isə C 0 ədəddir. 16lıq sayı sistemində yazılıb. C 0-ı 16lıq sayı sistemindən onluq sayı sisteminə keçirəndə Yine eyni kaydından istifadə edirik. Axırdan əvvələ 0, 1 və yazılır. S 12'ye beraberdi. Yazara 12 vurulsun. 16 üstü 1. Üste gəlsin. 0 vur 16 üstü 0. Bu da 0 edəcək için yazmıram. 16'ın da 12'ye vuranda bu edəcək 192. İndi nə gördük? Gördüyünüz kimi 192 sevdi. A 201, B'de 222. Yəni ki, burada C kiçikdir A-dan, o da kiçikdir B-dən. Belə bir variant axtarırıq. Bu da gördüyünüz kimi B variantında verilib. Davam edək digər sualına. Kompüterdə məsələnin həlli hansı ardıcıllıqla aparılmalıdır? Bu alqoritm mövzusuna aid olan bir sualdır. Hə, bunu mən birbaşa kitabın üzərində həmin istəyəndə sizə göstərməklə izah edirəm. Deməli, ilk olaraq Məsələn, hərlinin, məsələn, qoyuluş məsələsi gəlir. Biz bilməliyik ki, hansı tip məsələ həll olunmalıdır. İkinci hissədə məsələnin analizidir. Məsələn, analizində, yəni məsələnin hansı yolla həll edilməsi mümkündür, hansı həll yolları var, bunlar araşdırılır. Həll alqoritminin yaradılması, müəyyən bir blok sxemlər, həll alqoritmləri tərtib olunur. Proqramlaşdırma dillərinin ən az birində tərtib olunur. Testləmə mərhələsi aparılır və ən sonda Alınmış nəticələr analiz olunur ki, məsələ həqiqətən biz istədiyimiz məsələləri işlərlə həll edə bilirik yoxsa yox. Burda isə doğru cavabımız olacaq C variantı. Gördünüz ki, məsələnin qoyuluşu ilə başladı. Davamında məsələnin analizi gəldi. Həllalqoritmi yaradıldı. Alqoritm proqramlaşdırma dilində tərtibi. Sonra testləşdirmə sazlanması və nəticələrin analizi formada həll oldu. 5-ci sualın davam edəyək. Arxivləşdirilmiş faylın tutumu 2 kilobaytdır və 50% sıxılıb. Əvvəlki ölçüsünü istəyirik bizdən. Burda söhbət ondan gedir ki, artıq arxivləşdirilib, sıxılıb və 2 kilobayt qalıb. Faylın informasiyanın həcmi də 2 kilobayt, deməli 2 kilobaytdə 50% sıxılıb. Biz bilirik ki, adi halda hər bir şey 100% olur. 50% sıxılıbsa, bunun qalıb 50%-i və bərabərdir 2 kilobayta. Qayın əvvəlki ölçüsü deyilsə, 100% olan halını istəyir də bizdən. 100% də x-a bərabərdir. Buradan da x-i tapsaq, x bərabərdir 100 vurulsun 2 bölünsün 50. Məna görə burada 2 1 oldu, burada 2 oldu. Cavab eləcək 4 kilobayt, yəni C variantı. 6-cı sualın davam eləyək. Fət cədvəli üzrə 8 istə 1 setdə onun üçün neçə bayt təşkil edir? Fət file allocation table gedir. Bu demək Fail sistemlərinə aid olan bir sualdır. Hansı gəməliyyat sistemlərinin əsəsindən söhbət gedir? Və bir sektorun ölçüsü standart olaraq 5d 12 bayt təşkil edir. Doğru cavab olacaq A variantı. Tərcümə proqramı hansıdır? Burada fikir veririk ki, demək 4 dənə variantda lüğət proqramı göstərilir, bir variant da tərcümə proqramı. Bu variantda promptdur. Lüğət və tərcümə proqramlarının fərqi nədir? Lüğət proqramları sözün çevrilməsini təmin edir. Tərcümə proqramında isə söz birləşmələri, cümlələr, mətnlər və sair çevrilə bilər. Doğru cavab D variantı pro. Davam edək. Növbəti sualla. 7-ci sual. Windows əməliyyat sistemində sağ sol düyməsi vasitəsilə kontekst menyusunu açmaq üçün hansı qoluğa daxil olaraq sazlama etmək lazımdır? Məsələnla ibarətdir ki, adi halda Yəni Sumaya görə deyirlər də buna, heç bir parametrlə biz toxunmuruqsa, mausun sağ düyməsini vurmaqla kontekst menyunu açmaq olar. Kontekst menyu da demək həmin yerdə dayandığımız yerdə yerinə yetirə biləcəyi ən vacib əməliyyatları göstərir. Əgər biz bunu sağ yox, sol düymə ilə açmaq istəyiriksə, bu zaman demək ki, mausun sanın parametrlərini dəyişmək lazımdır. Bu parametrləri dəyişmək də, aytdığım məsələ ki, kontrol panel pəncərəsində olar. Davam edəyəm 9-cu -um sual ilə. File Explorer pəncərəsinin göstərilmiş fraqmentinə əsasən faylların hansı görünüş rejimində təsvir olunduğunu bizdən istəyir. Burda fikir verirsizsə, suala əvəz bir də baxaq. Görürsüz, informasiyanın kodlaşdığı say sistemləri yazılıb, qarşısında date modified tarixi göstərir. Yəni hər bir fayl digərləri gələdi və qarşısında date modified seçimi yazılıb. Gə bir-bir görünüş rejimlərinə baxaq. İki arax, extra large, large, medium. Bunlar haqqında, yəni o qədər də sual verilmir adətən. Small icon və listə jimlər haqqında suallar verilə bilər. Hər bundan ibarətdir ki, list rejimində sıralama yuxarıdan aşağı aparılır, faylların ölçüsü kiçikdir. Small icon da kiçikdir, amma sıralama soldan sağa aparılır. Gördünüz ki, ABC soldan sağa düzüldü. Listdə yuxarıdan aşağı düzüldü. Növbəti yer details rejimi. Detail rejimində name, date, modified, type, size 4 dənə sütun göstərir. Və həminsin filtrləmə apara biləcək. Yeganə rejim bu rejimlədir. Tile rejimi var. Buna lövfəciklər kimi tərcümə edirlər. Hər bir fayllar kiçik sanki düzbucaqlıqlar, lövfələr şəklində yerləşdirilir. Hə növbəti content rejimidir. Hansı ki, sualımızın cavabı da budur. Fayl görəsən bir cərgədə qarşısında da date modified göstərilir, size göstərilir. Bizim sualda doğru cavab olacaq content rejimi. Yəni D variantı olur. Davam edək 10-cu sualla. Word sənədinin albom formatına görünüşünü təmin etmək üçün hansı lent tabından istifadə etmək lazımdır? Albom formatına görünüş üçün demək layout tabına daxil oluruq. Burada orientation seçimi var. Görürsüz portrait və landscape deyib. Page setup lent qrupundadır orientationda portrait və landscape buradan təmin edə bilərik. Doğru cavab oldu D variantı. 11-ci sual: Word pəncərəsi, Word prosessorunda sürətli müraciət panelinə yeni elementlər əlavə etmək üçün fayl tabının hansı əmrindən istifadə olunur? Bunun üçün gəyirik bura və buradan demək daxil olaraq options səhifəsinə. Options səhifəsində də var quick access tool var. Bura daxil olaraq istədiyimiz bir əməliyyatı seçirik və add düyməsini vuraraq da əlavə edə bilərik. Gördüyünüz kimi, doğru cavab 11-də olacaq C variantı. 12-ci sualın davam edək. Word prosessorunda mətində sözün altından çəkilmiş qırmızı dalğalı xətt hansı məna ifadə edir? Əgər sözün altından qırmızı xətt çəkilibsə, demək ki, sözdə hərflər var, ortoqrafik səhvlər var. Əgər yaşıl xəttlər çəkilirsə, Bu qrammatik səhfləri göstərir. Doğru cavab olacaq C variantı. 13-cü sual davam edir. D1 xanasına yazılmış düsturu D3 xanasına köçürsək, bu xanada hansı düstur alınar? D1 xanasındakı düstur və D3 xanasındakı düstur baxaq. D1 xanasında $A1*5 yazılıb. Əgər biz bunu D1-dən D3-ə köçürürüksə, deməkdir ki, heç bir halda rəqəm dəyişmir. Xana ünvanı olmadığı üçün rəqəmin dəyişmə şansı yoxdur. Dollar olan sütun dəyişəsi deyil, olduğu kimi qalır çünki mütləqləşdirilib. 1-dən 3-ə gəlirsə, yəni dollar olmasaydı belə dəyişməyəcildi. Çünki D sütunundan D sütununa gəlir. Burada sütun dəyişmədiyi üçün burada da dəyişməz. Sətirə 1-dən 3-ə gəlir. Yəni 2 dəfə artdığı üçün burada da 2 dəfə artma baş verəcək. 1 idisə olacaq 3. Olacaq belə 1 variant. Bu da əks olunub B variantında. Tamam, 14-cü sualdan. Merzən sent həmrinin təyinatı nədir? Əslində Merzən sentə birləşdir və orada olan məlumatları mərkəz hissəyə yerləşdirir və bu formada gedir. Burda demək D variantı olacaq. Sadəcə dediyim kimi, məlumatları birləşdirib mərkəz hissədən yerləşdirmə mənasını gəlir. Deyək ki, burada hər hansı bir mətn var. Deyək ki, məlumat olaraq burada yazılıb cədvəl bir Əvvəl 1 yazmışıq. Və burada da hər hansı bir məlumatlar olsun. Məsəl üçün deyək ki, belə bir məlumatlar olsun. Mən istəyirəm ki, bu mərkəz hissədə və ən ortada yerləşsin. Gördünüz ki, merge cell düyməsini vururuq. Xanalar birləşdirildi və məlumat tam mərkəz hissədən yerləşdirilir. Davam eləyək növbəti sualla. Bu oldu 14-cu sual, 15. Standart açılış zamanını susmaya görə işçi kitab necə səhifədən ibarət olur? Dedi ki, susmaya görə anlaş o demək ki, burada hər hansı bir yəni parametrin dəyişdirə bilməmsiniz. Proqramın nə formada yazılmışsa, o formada istifadə edirsə. Buna deyirlər susmaya görə anlaş. Əvvəlki versiyalarda 3 olurdu. İlk olaraq açanda sənədi 3 səhifəni açılırdı. Amma sonradan bunun əvəli 1. Yəni hal-hazırda 2019 versiyası və sonrakı versiyalar standart açılış zamanı cəmi 1 səhifəni açırlar. Təqdimat proqramında şəklətdəki pəncərə hansı əməliyyatı icra edir? Burada gördüyünüz kimi müəyyən vaxtdan söhbət gedir. Həmin vaxta görə hardadır? Yəni slide show pəncərəsinə. Burada rehearse timings verə bilərik. Biz, bizdə boş bir slayddır, boş bir təqdimatdır. Rehearse timings verərək belə bir, bir pəncərə ilə qarşılaşırsınız. Yəni hansı, belə deyim, animasiya üzərində, hansı obyekt üzərinə qədər danışmaq istəyirsinizsə, burdan bir-bir interyüməsini vuraraq Bunu təsdiq edə bilərsiz. Bizdə demək, slaydların nümayişinin vaxtla idarə olunması cavabı olacaq doğru variantdır. Slayda sərləvhə əlavə etmək lazımdır. Bunun üçün hansı nətapdan istifadə olunur? Sərləvhə bəzən column title də deyilir. Column title əlavə etmək üçün təbii ki, slayda slaytdan söhbət gedir. Insert tabına daxil oluruq. Burada fikir versəsəz, header and footer da bir hissə yerləşir. Bu hissə daxil olub header və footerlər və yaxud da sərhəfə əlavə edə bilərik. Doğru cavab B variantı. Davam eləyək 18-ci sual ilə. 18-ci sual ilkin olaraq mən burada bir variantları yazanda bir səhv yox vermişdim. Demə internet brauzerlər internetə daxil olmaq üçün istifadə olunan proqramlar hesab olunur. Burada Chrome brauzeri var, yəni 1 Safari brauzerdir və Mozilla brauzerdir. Doğru cavab olacaq 1 3 5. Bir dənə də məsələ var. Microsoft Edge də həmişə brauzerdir, burada verilmiyib. Ondan başqa, əgər Internet Explorer yazsa, bu brauzerdir. Amma Windows Explorer yazsa, bu brauzer hesab olunmur, fayl meneceri hesab olunur. olunur. 19-cu sual. Dəmenlə bağlı bir sualdır. Son mövzuya aidddir. Təhsil müəssisəsi education sözünə gətirilir. 1-ə deyğundur. Hərbi təşkilatlar military sözünə gətirilir. Yəni 2 olacaq B. 1-də 2B artıq cavabı tapmışıq. Üstə isə A olacaq. Kommersiya təşkilatları commerce ilə gətirilir. Görəsə C və Y nədir? Burda gov government hökumət təşkilatları gedir. Biz də business sözü. Bu business sözünün Demək, qısa avtomatı olaraq biz qəbul edirlər, götürülür. Elektron poçt xidmətləri hansı protokol əsasən nizamlanır? Deməli, burada 3 tən protokol var. SMTP var, elektron poçtun ötürülməsi üçün istifadə olunur. POP3 və IMAP isə elektron poçtun qəbuludur. Doğru cavabımız burada A variantıdır. Digər variantlara baxsaq, FTP faylların ötürülməsi protokoludur. NTVS ümumiyyətlə fayl sistemidir, protokollara aidiyyəti yoxdur. HTTP hipermətnlərin ötürülməsi protokoludur. D variantında hər ikisini bildik, yenidə bildik. Davam edək 21-ci sualla. Monitorun əsas parametrləri bizdə nəsdidir? Monitorun əsas parametrləridirsə, burada ilk yara piksellərin sayı var, kadra nəhs olma tezliyi, diaqonal ölçü və müdafiə dərəcəsi. Digər nədir? Keç yaddaşın tutumu. Bu prosessora aid olan bir xarakteristikə hesab oluna bilər. Marka hesab bilində əsas parametr hesab olunmur. İşçi gərginlik, yenə prosessora aid olar. Korpusun materialı da, yəni heç birinə aid deyil. Alqoritmin yerinə yetirilməsindən sonra a dəyişəni hansı qiymət alacaq? Hər neyisəyə baxaq. Və a-nın qiymətini bizə 4 verib, b-nin qiymətini 0 verib ədəri yazır ki, b3-ə bərabərdimi? Görürük, yox. Bu halda b-nin üzərinə 1 gəl, a-nı da 2-yə vur. Yenidən gəldə əvvələ, b3-ə bərabərdimi? Görürük, yox. B-nin üzərinə 1 gəlir, a-nı da vurur 2-yə. Yenidən gəldə əvvələ, b3-ə bərabərdimi? Yox. B-nin üzərinə 1 gəldi, 3, a-nı da vurdu 2-yə, 32. Yenə geri qayıtdı, dövrəl alqoritmin olduğu üçün. 3-ə bərabərdimi? Bəli və çıxışa getdi. Bizdən a-nın qiymətini istəyir üçün cavab alacaq 32. 23-cü sualın davam edəyək. Burda məsələ nədir? Word 2019 prosessoru haqqında fikirlərdən doğru olanları seçin. Yazıq ki, sənədə Excel sənədi əlavə edib, Word sənədinə Excel əlavə edib hesablamalar aparmaq mümkündür. Bu doğru seçimdir. Siz Word proqramında, demək, insert tabına daxil olursuz. Insert lent tabına daxil olursuz. Buradan ya table hissəsindən Excel spreadsheet deyə bilərsiniz. Və yaxud da object hissəsinə gəlib burdan object seçib və demə açılan pəncərədən Excel seçimi edə bilərsiniz. Hansı ki Excel 97 2003 worksheet ola bilər və yaxud da Excel worksheet ola bilər. Bunları əlavə edib mövəmə bir hesablamalara apara bilərsiniz. Birinci təklif doğrudur. Klaviatura da olmayan simvolları mətnə əlavə etmək üçün net tablarında hər hansı imkan yoxdurmayib. Bu yalan təklifdir. Çünki insert net tabının simvol net qrupunda bu simvollar var. Burdan istifadə edib klaviaturağınızda olmayan simvolları belə əlavə edə bilərsiniz. Üstə yazarkı sənədi tor xətləri ilə göstərmək mümkündür. Bu doğru təklifdir. Tor xətlərini göstərmək üçün bir daxil ola bilərsiniz layout tabına siz bir də align çərsisindən view guidelines deyib sənədi tor xətlərlə göstərə bilərsiniz. Həmçinin bunu view-dan da eləyə bilərsiz. İki fərqli yerdən bunu eləmək olar. Doğru təklifdir. Mətnini ən çox 2 sutuna bölmək olar bu təklifdə yəlanda. Çünki layout tabına gəlib column seçsəz, burada sütunların sayını artırmaq şansımız da var. Görün. İndi burada 14 göstərir, həmişə belə olmur. Yəni az ola bilər, çox ola bilər. Sənətdən sonra dəyişə bilər o. Mətnin səhifələrini slaydlar şəklində nümayiş etdirmək mümkündür. Bu da yalan təklifdir. Çünki Word sənədidir. Yəni Word sənədi mətn sənədi olduğu üçün bu slaydlar şəklində göstərilmir. 24-cü sualda nə yazır? RGB rəng modelində 10x10 10 ölçülü təsvir var. Və həcmi neçə bayt təşkil edir? Birinci RGB standartında heç bir şey deməsə, bir piksel 3 bayt yer tutur. Piksellərimizin sahə nishtaqlı 100 dənə piksel Ərə sizə 3 baytdan eləyəcək 300 bayt. Doğru cavab 300. Və gəldik sonuncu 25-ci suala. Bunu həlləsək, əvvəlcə yazırıq cinsi bərabər 2. 2 deyirsə olacaq 1 2 3 4 və 6. Yazdıq 1 2 3 4 və 6. Növbəti yazırıq and. Doğum ili 81-dən böyük bərabər. 81-dən böyük bərabər olacaq 1 3 4 5 6 7 çünki böyük bərabərdir. 1 3 4 5 6 7. Burda kəsişmə nöqtəsini tapmıram hələ ki. Bir də endi yazıram, fakültəsi kimya or biologiya. Or dediy üçün həm kimya, həm biologiyalar götürürəm. Bu isə mənə verir 1 2 4 5 6 7. Hər üçün ortaq olanlarını götürməliyəm indi. 1 hamısında var idi, 2 yoxdur hamısında, 3 hamısında yoxdur, 4 hamısında var, 5 hamısında yoxdur, 6 hamıda var. Doğru cavab olacaq 1 4 6. Bizdən isə sayını soruşduğu üçün, ödəyən neçə yazı var. Doğru cavab olacaq 3 dənə. Bu qədər, bu ikinci sınaq idi. Hər hansı başa düşülməyən mövzularsa, kommentlərdə yazın və növbəti sınağı paylaşıram, sabah da həmin sınağın izahına baxacağıq.